Bədəndə ödəm, yəni maya yığılmasının səbəb olduğu şişkinlik niyə yaranır? Axşam ayaqlar, səhər üz gözlərin altı şişir. İnsan özünü narahat hiss edir. Səbəb limfa sisteminin yüklənməsi ola bilər. Limfa sisteminin funksiyalarından biri limfa drenajdır. Bu, toxuma və hüceyrə arası sahədən artıq mayəni xaric edir. Toxuma mayəsinin bir hissəsi limfa damarlarına daxil olaraq limfa əmələ gətirir. Daha sonra limfa qan dövranına axır. Limfa drenaj pozulduqda toxuma mayəsi orqanizmdə toplanır və ödəm yaranır. Ödəmlə mübarizə aparmaq üçün ideal vasitə alman preparatı limfomyosotdur. Limfomyosot təbii limfa drenajı yaxşılaşdırır. Preparat su ilə qəbul edilir. Müalicə kursu 8-12 gün.